Bir qərib sədaya diksinirəm mən. Bu nədir? Elə bil xəbərdar edir. İrəli gedirəm ya dayanıram. Bu hansı ilğımdır? Yanımdan ötür. Lal bir həqiqətə diqqət kəsilib, ömrümü bir-bə-bir xatırlayıram. Nə qədər yazılı səhifə vardır. Hal içrə oxuyub sətirləyirəm. Birində soluxmuş qızılgül izi, qoxusu yazıya hopubmuş demə. Sən necə mənalı xatirəsən gül, səni unutmadım, daha qəm yemə. Dururam, arxadan səs eşidirəm. Ay ata, qızımdır səsləyən məni. Dönürəm həyata izim var demək, var hələ yenə də gözləyən məni. Kiminsə qəlbində yerim silinməz, kiminsə ömründə kiçik bir izəm. Mən ki anlayıram dünya boş deyil. Şükür əməlimdə birazca düzəm. Mən nə qazanmışam? Nə itirmişəm? Günəşin altında mum imiş ömrüm. Gəncliyim dirilik becərdi həyat. Sonra dincdə qalan şum imiş ömrüm. Dırnaqla qalxmışam qaya dünyaya. Gücüm tükənsə də sözüm əsla yox. Zaman saatını mən qurmasam da, dolayda xərc etdim onu gözü tox. Şair səksəndiyin o duruxduğun, səni silkələyən ruhun səsi imiş. Ürək döyüntünmüş, inanmazdın sən. Səs də harayına yetişəsi imiş. İndi diqqət elə daha yol üstə. Sənə nə əsatir, nağıl gərəkdir. Gücün azaldıqca namərd ordusun yıxmağa sənin üçün ağıl gərəkdir.